Gündüz və gecədə beş vaxt namaz var ki, uca Allah onu bəndələrinə vacib buyurmuşdur və onların hər biri üçün müəyyəm və məlum vaxt təyin etmişdir. Onların vaxtı gəlməmiş namazı qılmaq qəbul olunmaz. Uca Allah buyurur: "Çünki namaz möminlərə müəyyən olunmuş vaxtlarda vacib edilmişdir." Deməli, zöhr namazı günəşin zirvəsindən, yəni səmanın ortasından qərbə doğru meylindən sonra başlayır və onun vaxtı Hər şeyin kölgəsi uzunluğda bərabər olana qədər uzanır. Şiddətli istilik olmadıqca vaxtının əvvəlində tezdləşdirib qılmaq müstəhəbdir. Şiddətli istilik olarsa, hədisdə gəldiyi kimi, istilik kəsələnə qədər gecikdirmək müstəhəbdir. Peyğəmbər sallallahu alayhi və salam buyurub: "Əgər şiddətli istilik olarsa, namazı hava soyuyanda qılın. Çünki şiddətli istilik Cəhənnəmin istisindəndir. Əsl namazı orta namazdır ki, uca Allah zikr edərək demişdir namazları və günortadan sonrakı orta namazı qoruyun və Allahın qarşısında mütəliliklə durun. Və onun iki vaxtı var. İxtiyari vaxtı və bu da günorta vaxtının sonundan günəşin saralmasına qədərdir. Belə ki, o dəyişir və yerdə və divarlarda sarılıb görünür. Bu namazı bu vaxtda təzələşdirib qılmaq sünnətdir. Və zərurət vaxtı. Bu da günəşin saralmasından batmasına qədər olan vaxtdır. Əsr namazını zərurətdən başqa həmin vaxtda yerinə yetirmək caiz olmadığı üçün ona zərurət vaxtı deyilir. Əgər namazı gecikdirmək məcburiyyətində olsa, gün batmamışdan əvvəl qıldığı təqdirdə bu namazda problem yoxdur. Məğrib namazının vaxtı günəşin batmasından qırmızı şəfəqin batmasına qədərdir. İlk vaxtına tezləşdirib qılmaq sünnətdir. Yalnız Müzdərrəfə gecəsində ehramda olanlardan başqa onlar üçün namazı gecikdirib İşa namazı ilə birlikə gecikdirib cəm şəklində qılmaq sünnətdir. İşa namazına gəlincə onun vaxtı qırmızı şəfəqin batmasından başlayır. Gecə yarısına kimi davam edir. Çətinlik olmadığı halda vaxtının sonuna qədər gecikdirilməsi müstəhəbdir. O namazdan əvvəl yatmaq, ondan sonra faydasız söhbət etmək bəyənilmir. Əbu Bərzədən radiyallahu anh gələn hədisdə buyurur ki, Peyğəmbər sallallahu alayhi və sallam İşam namazından əvvəl yatmağı, sonra danışmağı xoşlamazdır. Süb namazının vaxtı ikinci süpün açılmasından günəşin doğmasına qədərdir. Sübhün doğması bilindisə, onu tez vaxtında qılmaq müstəhəbdir. Odur ki, namazı vaxtında qılmağa həris ol. Çünki bu uca Allahın yanında ən sevimli əməllərdəndir. Abdullah ibn Mesud radiyallahu anh deyir ki: "Dedim ki, ey Allahın elçisi, Hansı əməl Allah'a daha sevimlidir? O dedi: Vaxtında qılınan namaz.